Sentyabrın 25-də Xankəndi şəhəri yaxınlığında yanacaq doldurma məntəqəsində baş verən partlayışla əlaqədar yaralanan şəxslərə yardım məqsədi ilə ilkin olaraq 200 nəfərin müalicəsi üçün yanğına qarşı tibbi ləvazimatlar, sarğı materialları, əlcəklər, dərman preparatları daşıyan təcili tibbi yardım maşını Ağdam Əsgəran Xankəndi yolu vasitəsilə yola salınıb. Muğan TV xəbər verir ki, bu barədə Azərbaycan Respublikası Prezidentinin administrasiyasının məlumatında qeyd edilib. Məlumatlara əsasən hadisə nəticəsində çoxlu sayda ölən və yaralananların olduğu bildirilir.